Qonağımız studiyamızdadır. Yazıcı, psixoloq, təlimçi Rövşən Abdulloğlu bizlə bərabərdir. Rövşən mənim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, necəsiz? Allah xeyir olsun. Əla, möhtəşəm. Aa, nə gözəl, hətta möhtəşəm. Cavab bizə də təsir elədi. Nə dərəcədə fəal film izləyicisisiniz? Fəaliyyətimlə əlaqəli olaraq, yəni belə mütəmadi film izləyə bilmirəm. Ancaq ümumi araşdırmalar onu göstərir ki, insanlar mavi ekran qarşısında istər film izləsinlər, istər hansısa bir proqramı, ümumi olaraq 7 saat vaxt keçirirlər. Gündəlik. Gündəlik, 7 saat orta statistik tamaşaçı 7 saat vaxt keçirir. Günlük iş saatinə bərabərdir bu aradasa. Yəni, ola bilsin bir gün 5 saat, bazar günü bir 10 saat, ümumi olaraq 7 saat film izləyirlər, ekran qarşısında olurlar və tələbələr və şagirdlər həftə ərzində 28-30 saat ekran qarşısında bunlar vaxt keçirirlər. Ümumilikdə bizim filmə və televiziyaya ayırdığımız vaxt təhsilə ayırdığımız vaxtdan qat-qat çoxdur. Hətta mən deyərdim ki, həyatımızda elə bir insan yoxdur ki, biz televizora ayırdığımız vaxt qədər ona vaxt ayıraq. Hansı dostumuza bu qədər vaxt qoyuruq və yaxud da ki, yaxınımıza, ailə üzvlərimizə düzdür. Bizlər həyatımıza televizor elə daxil olub ki, ona görə ümumiyyətlə, yəni medianı insanın sosial həyatının bir hissəsi kimi bilirlər. Mən deyərdim, psixososial həyatı. Çünki bu, eyni zamanda bizə güclü psixoloji bir təsir də qoyur. Maraqlı bir araşdırma aparıblar. Filmlər artıq o qədər şiddət və agresiv səhnələrlə doludur ki, bir insan il ərzində 180 min şiddət epizodunu izləyir və bunlar içərisində 80 mini ancaq qətillərə aiddir. Və bütün bu mövzular ümumiyyətlə psixoloqları və sosioloqları düşünməyə vadar edir və 50-ci illərdən günümüzə qədər bu mövzuda dərin bir araşdırmalar aparırlar ki, ümumiyyətlə, televiziya və filmlər insan həyatına doğrudan mı təsir göstərir və təsiri nə qədər əhatəlidir? Gəlinmiş nəticə bundan ibarətdir ki, bütün istər pediatriya asosiasiyaları olsun, istər psixoloqlar asosiasiyaları olsun və səhiyyə təşkilatları, hamısı yekdil olaraq deyiblər ki, əldə olunmuş təcrübə onu göstərir ki, televiziya, filmlər bizim həyatımıza güclü təsir qoyur. Mən sizə bir eksperiment deyim. Bu deməli, New York, bir də Columbia Universitetinin psixiatrları tərəfindən aparılmış bir tədqiqatdır. 700 nəfər üzərində 17 il ərzində bir araşdırma aparıblar. Yəni, çox geniş bu mövzuda olan araşdırmalardan da. Və çox uzun ömürlü özüdür. Uzun ömürlüdür, bəli. Çünki qısa müddətdə dəqiq nəticəyə gəlmək olmur. Bunlar bu nəticəyə gəliblər ki, bu 17 il ərzində 3 saatdan çox film izləyən, televiziya verilişlərinə baxan insanlarda həyatında aqresiya, qətillər, uğurluq digərlərindən 5 dəfə çox olur. 3 saatdan çox. Bir halda ki, orta statistik insan 7 saat ekran qarşısında vaxt keçirir. Daha bir maraqlı bir məqam, 50-ci illərdə olan şiddət anlayışı ilə günümüzdəki şiddət anlayışı dəyişib. Yəni, əvvəl, əgər hansısa bir personajın başından qan axırdısa, biz buna şiddət deyirdiksə, indi bu normal bir haldır, bunu da araşdırmalar göstərir. Hər illər ərzində araşdırmalar aparılır. Məsələn, 60-cı illərin araşdırması var, 50-ci illərin, 2000-ci illərin. Və baxıb görürlər ki, insanların aqresiya anlayışı, şiddət, zorakılıq anlayışı getdikcə daha da tolerantlaşır. Rəşəmək, yalnız budurmu? Yalnız şiddət, agresiyadırmı? Ümumiyyətlə, son illər çəkilən filmlərin ümumi bir təhlilini aparsaq, onların ötürdüyü mesajın kökündə daha başqa nələr dayanır? Bu, həqiqətən çox dəqiq bir mövzudur. Yəni, son zamanlar araşdırmanı daha da genişləndiriblər ki, əslində, yalnız şiddətə biz köklənməli deyilik. Çünki cəmiyyətə ötürülən negativ sırf şiddətdən ibarət deyil. Mən bir örnək verim. Bu dəqiqə araşdırma bunun üzərində gedir. Son 10, məxsusən 20 ilin araşdırması. Bəzi səhnələr var ki, bunlar şiddət deyil, ancaq cəmiyyətə təsiri bir mənalı şəkildə mənfidir. Şüuraltı təsirdən. Şüuraltı təsirdir və kontekst şiddət deyil. Məsələn, hansısa bir şəxsin güclü stres halının çəkilməsi. Məsələn, övladını itirib, bunu səhnələşdirirlər və elə real oynayırlar ki, tamaşaçı o halı yaşayır. Bu şiddət deyil, hansısa bir emosional bir vəziyyətdir, ancaq cəmiyyətdə təsiri həqiqətən də çox pistir. Və yaxud da ki,
valideynlərin, müəllimlərin yeniyetmələr üzərində təsirinin zəiflədilməsi səhnələri. Yəni, azad olmalısan, müstəqil fikrin olmalıdır və elə kontekstdə təqdim olunur ki, valideynlərin və müəllimlərin avtoriteti burada salınır aşağı. Bunlar şiddət deyil, ancaq bu səhnələr cəmiyyətə ciddi mənfi təsirləri var. Və burada önəmli olan tərəf ondan ibarətdir ki, cəmiyyət bunlara baxandan sonra bir növ o overton pəncərəsi işləyir. Yəni, artıq əvvəl qəbul edilməz bildiyini indi məqbul bilir. Bu məşhur sosial psixoloji bir konsepsiyada overton pəncərəsi. Ümumi mövzu ondan ibarətdir ki, baxıb görürlər ki, cəmiyyət əvvəl norma bildiyini norma bilir. Məsələn, Avropada cinsi azlıqlar 200 il əvvəl şiddətli bir təqibə məruz qalırdı. İnkvizisiya məhkəməsi, katolisizmin yanaşması. Ancaq günümüzdə tam bərabər hüquqlu bir şəxsdir. Eyni həmən kilisə onları nikahlayır və normalda yanaşır. Sadə bir misal və eyni kontekstdə biz şiddət mövzularına və bu cür səhnələrə də yanaşa bilərik ki, cəmiyyətdə artıq bunlar normallaşır və bunları artıq insanlar başlayırlar öz həyatında icra eləsin. Və tamam, başqa bir cəmiyyətdə artıq yaşamağa başlayırıq da. Cəmiyyət dəyişir, yəni bunu dəyişəndə əslində yəni biz özümüzük. Mən şəxsən tanıdığım adamlar var. Mənə müraciət edən insanlar var ki, bunlar televizora baxandan sonra yaxınlarını itirmək qorxusu bunlarda yaranıb. Adama zəng vururlar, zəng vuranda qorxur, deyir ki, mən bu dəqiqə bəd bir xəbər alacağım. Və yaxud da panik ataklar bu insanlarda başlayıb. Səbəbi nədir? Mütəmadi şəkildə serialları izləyir, orada daim görür ki, məsələn, səhnələrdə tez-tez olur ki, kimsə zəng elədi, telefonu götürür, həmən şəxsə xəbər verirlər ki, bir yaxınlı sən qəzada itirmisən. Adamda övladını qəzada itirmə qorxusu yaranıb və telefona qarşı fobiyası var. Dərmanlar qəbul edir və ilaxır. Kökü nədir? Fəaliyyəti yalnız televizor izləmək və bu cür səhnələri mütəmadi baxmaq. Və il ərzində bu rəqəmi biz vuranda 180 min bu mövzular insanın beyninə o qədər təsir edir ki, bəzi fobiya və kompleksləri yaradır. Bir başqa bir məqamı da deyim, bu çox önəmli bir mövzudur. Şiddət səhnələrinin təqdim olunma kontekstisi də önəmlidir. Məsələn, şiddət səhnəsi təqdim olunur və o şiddət səhnəsi, oğurluq səhnəsi, canilər gözəl və yumorla təqdim olunur. Bu, ən təhlükəli olan budur. Məsələn, overton prinsipi bunu deyir. Şiddət səhnəsinin təqdimatında sən necə verirsən? Yəni, konfet qabığının gözəl bir bəzədilmiş ortasında zəhər. Sən elə bilirsən ki, bu tam düzdür. Təqdimat burada önəmlidir. Cani cəzalandırılmır və yaxud da ki, qisas onun cinayətinə bərabər olmur. Pis insanlar sonunda yaxşı bir sonluğa, yəni bir oğurluq edirlər, sonra geridə gözəl bir adada yaşayırlar ömrünün sonuna kimi. İnsan necə düşünəcək? Yəni oğurluğun sonu və yaxud da canilər ən nüfuzlu, ən hörmətli, bu tərəfdən yaxşılıq eləyir, bu tərəfdən gedir oğurluq eləyir və cəmiyyətə bu necə təqdim olunur? Amma biz uşaq vaxtı necə öyrəşmişdik, necə alışmışdıq, yaxşılara bir şey qalib gəlirdi, istər nağıllarda, istər cizgi seriallarda. Bütün filmlərdə, özdə ki, Rövşəməm, deyir ya, filmlər və yaxud da ki, hansısa seriallar, biz bu negativləri hətta cizgi filmlərində görə bilirik. Zaman-zaman elə cizgi filmləri qarşına çıxır ki, deyirsən, ilahi, bunu uşağa göstərmək olarmı? Ən dəhşətlisi budur. Yaxşı, nə üçün belə filmlər çəkilir? Bunun nəyəsə hesablanıb mı? Bunun da hər hansı bir məqsədi var mı? Yəni, böyük araşdırmalar aparılır və dünyada alimlər də və digər insanlar da, psixologlar da bilirlər ki, bu pisdir, bunu göstərmək olmaz. O zaman bu filmlərin çəkilməsində, bu cizgi filmlərinin hazırlanmasında məqsəd nədir? Düzgün bir məqama qeyd elədiniz. Ən təhlükəli mövzu odur ki, biz bunu böyüklərin mövzusundan endirmişik artıq uşaqların mövzusuna və cizgi filmləri yox. Ümumiyyətlə, uşaq mövzularında, bunu da araşdırmalar qeyd edir ki, 3 bu cür veriliş və filmlərin ikisində şiddət səhnəsi var. Artıq o şiddət səhnəsindən çıxıb. Bizim dövrümüzün cizgi filmi hansı bir formatdaydı, düzdür? İndi necədir? Yəni, indiki cizgi filmlərinə baxırsan, elə bilirsən ki, böyüklərə aid olan bir filmdir. Deməli, bu dediyim kimi, bəzi şiddət mövzuları norma kimi qəbul olunur. Ən qorxulusu uşaqlara verilir. Və burada bir önəmli bir məqam da ondan ibarətdir ki, uşaq şiddəti necə müəyyən edir? O uşaq üçün o mövzu şiddətdir ki, onu valideyn şiddətli bilir. Yəni, əgər mən valideynlə bir mövzuya baxıramsa, deməli, o olar. Və valideynin rəftarı uşaqda şiddətin nə olar, nə olmazı formalaşdırır. Biz valideyni necə görürük? Yəni, bu balaca uşaq valideyni necə görür? Bütün günü televizor açıqdır və bəzi hallarda valideyn hansısa bir başqa bir işinə məşğuldur, ancaq televizor işləyir. Uşaq orada şüuraltı
səslə, nə ilə isə o mövzuları başlayır yavaş-yavaş almağa. Və uşaq onu norma kimi bilir, ona görə ki, valideynim yanımdadır. Çünki pis olsaydı, qoymazdı, qabağımı alardı. Çünki bəzi hallarda valideyn deyir, buna baxma, düzdür. Buna baxma, deməli, bu pisdir. Ondan geri qalan hamısı normadır. Deməli, ilk olaraq valideynlər marifləndirilməlidir. Yəni, bunun qabağını necə alaq? Bir senzur olmalıdır. Necə ki, bizim televiziyalarda o tətbiq olunur da düzdür. Eyni zamanda valideynlər də mariflənməlidir ki, bu mövzularda necə rəftar eləsinlər? Sizin ikinci sualınız, bu nəyə görə cəmiyyətdə təqdim olunur, bunun səbəbi nədir, kökündə nə durur? Yəni, əslində, nə fərqlənir? Çox üzr istəyirəm. Ancaq qoyurlar, məsələn, 17+, 18+. Amma bu o demək deyil axı, 18-dən aşağı... Heç bir faydası yoxdur. Heç bir faydası. Çünki valideynlər uşaq onu izləyirsə, bəli, o rəqəmə diqqət eləmir. O cür ölçmür ki, mənə olmaz, mən gedim yan otağa, məsələn, valideynin filmidir. O baxır ki, valideynim yanındadır, o artıq normadır. Və yaxud da cizgi filmidirsə, deməli, hər şey orada məqbuldur. Uşaqlara aid bir verilişdirsə, hər şey düzgündür. Və burada maraqlı bir şey odur ki, insan televizorda analitik yanaşmır. Bax, biz televizor, məsələn, kitabı oxusaq, analitik yanaşarıq. Bir müəllif fikir dedi, mən onu bir filtrdən keçirirəm də bu fikir düzdür, yoxsa yox. Televizorda o cür deyil. Nə orada göstərilirsə deyirəm, yəni, məsələn, psixoloqlar deyir ki, məsələn, məxsusən sosial psixoloqlar, televizorun təsiri şuur altıyadır. Mən çünki oradakı kontekstdə olan mövzunu deyirəm ki, bu elə gözəldir, elə bu cürdür. Çünki televizor bu dəqiqə mənim üçün ən birinci, belə deyim, məlumat bazasıdır. Həyatı mənə təqdim eləyən bir formatdır. Bundan kənarda olan şeyləri mən təhlil edirəm, ancaq televizorda o cür deyil. Ona görə televizorla rabitədə insanlar daha çox təsirə məruz qalırlar, məxsusən də uşaqlar. Uşaqlarda ümumiyyətlə filtr yoxdur, televizora baxır, onu həyatına keçirir. Bizlər hər gün minlərlə həyatı yaşayırıq. Bir televizora baxan minlərlə həyatı yaşayır. Ölüm səhnəsi, faciə, drama, qətil, şiddət. Bütün onu yaşadıqca bizim psixologiya bunu qavraya bilmir. Görkəm bəy, yəni, çox üzr istəyirəm. Son iki dəqiqəmiz qalıb. Çox önəmlidir mənim üçün bu suala cavab verməniz, ümumiyyətlə bizim üçün. Yaxşı, bütün bunlardan özümüzü necə qoruyaq? Qaçılmazdır. Ekran təması həyatımızın çox belə böyük bir hissəsini alıb. O psixoloji müqavimətimizi necə gücləndirək? O filtr dedizə, o filtri biz necə artıraq, necə çoxaldaq həyatımızda ki, o bütün o danışan informasiyalar, ötürülən psixoloji travmalar bizə dərizlər buraxmasın. Müsbətən lazım. İndi burada bir məsələni deyim. Biz əslində televizorda durub televizorun əleyhinə danışırıq. Yəni belə də çıxmasın. Çünki televizorda bu mövzunu biz çatdırırıqsa cəmaata, deməli, bu da bir televiziyanın gözəl bir tərəfi də var. Yəni, bu mövzunu biz cəmaata necə çatdırdıq? Yenə də televiziya vasitəsilə gözəl tərəflər var və biz yararlanmalıyıq. Sizin dediyiniz məsələ negativ tərəfə aiddir. Yaxşı, burada filtri biz necə quraq? Filtr iki tərəfli olmalıdır. Birinci, bu media qurumları tərəfindən bir güclü nəzarət olmalıdır. Məsələn, Amerika Kongresində qərar qəbul olunub. Xəbərlərdə ümumiyyətlə şiddət mövzularına bunlar qəti toxunmurlar. Və yaxud da bizdə də olurdu. Hansısa bir, məsələn, pis fərd işləri, narkotik madə bunu olanda orada bir elə göstərirlər ki, o görməsin və yaxud da qanundur, nəsə bu şiddət mövzuları düzdür. Bu özü bir senzuradır, filtrdir. Buna televizor qoymalıdır. Bu onlara aid olan bir tərəfdir. Bunu istərsiniz daha çox fərdlərə bağlayasın. Fərdlər özü necə qorusun? Fərdlər. Əgər övladdan söhbət gedirsə, burada valideynlərin kontrolü olmalıdır. Məsələn, xüsusi bir proqramlar şəklində bunu kontrol eləmək və yaxud da ki, uşaqlar, məsələn, başqa bir otaqda olsun, əgər öz filminə bunları izləyirlərsə, yəni paralel izləmək, bu təbii ki, olmaz. Bir də ki, bizlər, bəzən uşaqlar, valideynin televizora baxdığı yerdə dərs çalışırlar. Bu, günümüzdə trenddə yaranmış bir adi haldır. Bu, ciddi bir təsirdir, mənfi təsir olur. Valideyn istəyir həm uşağına burada təhsilinə yardım eləsin, həm də televizora baxsın. Bu, mümkün deyil. Ya əylənirsən, ya da ki, uşağın təhsilinlə məşğul olursan. O hallarda uşaq şüuraltı olaraq nə dərsini oxuyacaq, mənfi mövzuları da bu orada götürəcək. Deməli, valideynlən asıldır, valideynlər bunu qabağına almalıdır. Digər tərəfdən, valideyn üzrə mariflənməlidir. Mariflənmək üçün də valideynlər ümumiyyətlə bu mövzulara baxmalıdır. Valideynlər bu mövzularda bunun təsiri necədir, bu barədə bir fikirləri, bir düşüncələri olmalıdır. Ən önəmli də valideyn bunu istəməlidir. Əgər istəmirsə, təbii ki, burada heç bir formada biz təsir qoya bilmərik. İstək olandan sonra bəzən biz
Yəni bizə o qədər bu mövzular xoş gəlir ki, biz o xoşu, o komfortdan biz keçə bilmirik. Bir asılılıq yaradır axı, bu da var. Təşəkkür edirik Rövşən bəy, çox sağ olun. Bu dərin mövzudur. Bəli, çox geniş mövzudur. Çox danışılmasına ehtiyac olan bir mövzudur. Növbəti görüşlərimizdə düşünürük ki, mövzunu yenə də davam etdirəcəyik. Yazıcı, psixoloq, təlimçi Rövşən Abdullaoğlu bizim qonağımız idi, əziz dostlar. Müasir filmlərin, serialların, kinoların psixologiyamıza, həyatımıza təsirindən söz açırdıq. Düşünürəm ki, Rövşən bəyin dediklərindən təsirlənənlər olacaq, o filtri çox aldanlar, o sipəri çəkənlər də olacaq. O zaman nə xoş bizə. Təşəkkür edirik, uğurlar arzulurum.